yaşamaq üçün yeyənlər və yemək üçün yaşayanlar. Qidalar haqqında inanılmaz faktlar ilə tanış olun. Muskat qozu Saudiyyə Ərəbistanında qadağan olunmuş bir qidadır. Çünki çox miqdarda yeyilərsə, qara basmalara yol aça bilər. Sarımsaq qoxusu ağca qanadları uzaqlaşdırır. Banan qoxusu isə cəlb edir. İslandiyada ölü balinalardan pivə hazırlanır. Səyahət etməyi düşünürsünüzsə, nəzərə alın. Keçmişdə pomidor və kartof zəhərli qida sayılırdı. Soğan, alma və kartofu burnunuzu tutaraq yesəniz dad fərqi hiss etməyəcəksiniz. Yoxlayın. Yaponiyada kaktus, osminok, toyuq qanadları, xərçəng, çiyat və camış dili dadı ilə dondurma yeyə bilərsiniz. Yemək istəyəcəyinizi düşünmürəm. Bir çox dodaq boyalarının tərkibində balıq pulları var. Qlobal istiləşmə səbəbi ilə bəzi qidaların yox olma ehtimalı var. Alma, avokado, bal, şokolad və bananı doya-doya yeyin.